plays, how it will affect the team versus Atletico and versus Roma, so in the next two matches, and is there pressure on the team? I think we focus on each game how it comes. We never put ourselves under pressure because of all the big teams in our group. They're already under pressure. So us, we come as underdogs. So every game that comes, it comes with expectations, but we playing every game as our last game. So we always put ourselves up high that anything is possible. So we hope that God can give us the strength that tomorrow at home we can get a positive point so that we can see ourselves in the out of this group, or if not, then we will focus on regrouping for next year. Demək, biz hər zaman növbəti oyunumuza köklənirik, yəni birdən-birə iki oyun düşünmürük. O ki, qaldı təzyiq altında olma məsələsində, biz təzyiq altında deyirik, artıq biz böyük komandalara qarşı oynayırıq. Yəni, favorit olan onlardırlar, təzyiq altında da deyərdim ki, onlardırlar, nəyə ki biz. Yəni, ümidimiz var, əlbəttə ki, sabahki oyuna sanki bizim son oyunumuzdur kimi çıxacaq. İnşallah, yəni, Allah bizə güc verər və müsbət nəticə qazanarıq. Əgər üçüncülük uğrunda yəni ki, imkan olarsa, mübarizə aparacaq. Əgər alınmazsa, o zaman biz artıq köklənəcəyik növbəti mövsümümüzə.